Bakı-Qazax avtomobil magistralının Yevlax rayonunun Səmədabad kəndi ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verib. Vaz markalı iki avtomobilin toqquşması nəticəsində iki nəfər xəsarət alıb. Yevlax sakinləri 1984-cü il təvəllüdlü İlkin Zakir oğlu Mikaylov və 56-cı il təvəllüdlü Məmmədov Rafiq Ələddin oğlu Yevlax şəhər xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.